Salam, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 8 olan buraxılışını təqdim edirik. Martın 28-də Ukrayna Prezidenti Vladimir Zelenski Prezident İlham Əliyevə zəng edib. Söhbət zamanı Prezident Vladimir Zelenski dövlətimizin başçısını Ukraynadakı vəziyyət barədə məlumatlandırıb. Prezidentlər humanitar dəhlizlərin yaradılması və sülh danışıqlarının davam etdirilməsinin vacibliyini qeyd ediblər. Telefon danışığı əsnasında Vladimir Zelenski tibbi ləvazimatlar daxil olmaqla Ukraynaya göstərilən humanitar yardıma görə Prezident İlham Əliyevə təşəkkürünü bildirib. Prezident İlham Əliyev bildirib ki, Azərbaycan daim humanitar məsələlərə böyük önəm verir və xüsusi diqqətlə yanaşır. Ermənistan Xarici İşlər Nazirliyinin Azərbaycanın Qarabağ bölgəsindəki vəziyyətlə bağlı tamamilə həqiqətdən uzaq və iftira xarakterli bəyanatlarını qətiyyətlə rədd edirik. Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsi Ermənistan Xarici İşlər Nazirliyinin Azərbaycanın Qarabağ bölgəsindəki vəziyyətlə bağlı 2022-ci il 28 mart tarixli əsassız bəyanatını şərh edərkən belə deyib. Ermənistan tərəfinə bir daha xatırladılıb ki, Azərbaycanın suveren əraziləri ilə bağlı edilən şərhlər bu ölkənin Azərbaycanın daxili işlərinə qarışmaq cəhdidir və beynəlxalq hüquq pozuntusudur. Azərbaycanı 2020-ci il 9-10 noyabr tarixli üç tərəfli bəyanatı yerinə yetirməməkdə ittiham edən Ermənistan münaqişənin bitməsi ilə bölgədə yaranan əməkdaşlıq imkanlarına zərbə vuran tərəfdir. Məhz Ermənistan post-münaqişə mərhələsində Azərbaycana qarşı açıq ərazi iddialarını davam etdirir, erməni silahlı qüvvələrinin qalıqlarını hələ də bölgədən çıxarmır və Laçın dəhlizi vasitəsilə hərbiçilərin bölgəyə göndərilməsini davam etdirir. Bu fakt beynəlxalq media tərəfindən də təsdiqini tapıb. Türkiyənin Haber Global telekanalı əldə etdiyi kəşfiyyat məlumatlarına əsasən xəbər yayıb ki, Ukraynaya qarşı istifadə olunması üçün Ermənistanın 4 ədəd Su-30 tipli qırıcı təyyarəsi martın 25-də Rusiyaya göndərilib. Həmçinin qeyd olunur ki, Rusiya Suriyalı muzluları döyüşlərə cəlb etmək üçün Ermənistandan baza kimi istifadə edir. Beləliklə, Ermənistan Rusiya-Ukrayna müharibəsində də faktiki olaraq iştirak edir. Ermənistan bu qırıcıları 2019-cu ildə Rusiyadan satın alıb. İndi isə hələ özü siftə eləməmiş 4 Su-30 qırıcılarının hamısını yenidən Rusiyaya göndərib. Özü də Ukraynadakı hərbi əməliyyatlarda iştirak üçün. Bu barədə Türkiyənin Haber Global televiziyası kəşfiyyat idarələrindən aldığı məlumata istinadən xəbər verib. Ukraynada kullanılmak üzere pilotlarıyla birlikte Rusya'ya yolladı. Doğru eşittiniz. Qırıcılar pilotlarıyla birlikte gönderilib. Bu isə Ermənistanın Rusya-Ukrayna müharibəsində birbaşa iştirakı deməkdir. Yəni bu görüntülərdə Ermənistanın da payı ola bilər. Bugünə qədər Amerika Birləşmiş Ştatları və Qərb ölkələri bunu edəcək istənilən ölkəni sərt sanksiyalarla təhdid edirdi. Bəs bu təhdidlər Ermənistan üçün də keçərlidirmi? Mən düşünürəm ki, indiki şəraitdə durum biraz fərqlidir və proseslər heç də 90-cı illərin əvvəllərindəki hadisələrin təkrarı deyil. Bu aspektdən də NATO-nun bu proseslərə, NATO üzv olan ölkələrin Ermənistanın döyüş əməliyyatlarında iştirakına daha həssas yanaşacağını düşünürəm. Ermənistanın bu dırnaqarası fəallığı isə bir ilk deyil. Daha əvvəl Ukraynada vuruşmaq üçün göndərilən muzlular Suriyadan birbaşa Ermənistana, oradan isə Şimali Osetiyaya keçərək döyüş əməliyyatlarına qatılıb. Maraqlıdır ki, hər kəs bu əməlləri Belarusdan gözləyirdi. Lakin qərb qonşularımız yenə dünyanı şoka salmağı bacarıb. Fidan Şakirqızı, İlham Abbasov, ITV Xəbər. Bu arada Türkiyədə keçirilməsi nəzərdə tutulan Rusiya-Ukrayna danışıqlarının növbəti mərhələsində iştirak edəcək Ukrayna nümayəndə heyəti İstanbula gedib. Bu barədə Türkiyə Kütləvi İnformasiya Vasitələri məlumat yayıb. Ölkələr arasında danışıqların növbəti mərhələsinin bugün yerli vaxtla saat 10:30-da başlayacağı gözlənilir. Belə hörmətli tamaşaçılar, bu saatdan sizə çatdıracağımız xəbərlər bunlar idi. Hələlik.